Salam, hər vaxtınız xeyir olsun. Həyat evi satılır Gəncə şəhərində, Sevinç qəsəbəsinin yuxarı hissəsində, asan xidmətlə təxminən 600 metr məsafəsi var. 2 sot yarımda tikilibdir. Ev tam təmirlidir. 2 otaq, 1 zal, mətbəx, hamam tualetdən ibarətdir, koridor sistemidir. Sənədi sərəncam layihə. Qiymətində təcili endirim oldu, qiyməti 47 min manat. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055 365 61 63 səhifəmizdə takip etməyi unutmayın. Takip edin ki, hər paylaşılan yeni videolardan xəbərdar olasınız.